Bütün dünyanın zəncinə alan koronavirus pandemiyası ilə bağlı ölkələr qabaqlayıcı tədbirlərə əl atırlar. Bəllidir ki, pandemiya ilə bağlı qoyulan qadağalar iqtisadiyyata mənfi təsir edir. İqtisadi cəhətdən zəif ölkələrin bu sınaqdan çıxa bilməsi isə heç də asan görünmür. Məsələn, pandemiya elan olunan gündən hiss edilir ki, Ermənistanın vəziyyəti daha da ağırlaşır. Həmin ölkənin öz kütləvi informasiya vasitələrində yazılan məlumatlarda da bildirilir ki, Ermənistan ordusunda da koronavirus geniş yayılır. Onsuz da iqtisadiyyatı bərbad vəziyyətində olan Ermənistanın xəstəliyin yayılması ilə bağlı qabaqlayıcı tədbirlər görə bilməsi isə mümkünsüz sayılır. Ən əsası isə ölkəni tərk etmiş əmək miqrantları ilə bağlı vəziyyətin ciddi hal alacağı da prognozlaşdırılır. Ermənistanın Rusiyadakı səfiri belə bir həyəcan təbirini artıq çalıb. Onun sözlərinə görə Rusiyada qaydaların sərtləşməsi əmək miqrantı kimi həmin ölkədə çalışan ermənilərin vəziyyətini pisləşdirə bilər. Çünki onların məşğul olduqları bir çox sahələrdə işlər artıq bağlanıb. Artıq Ermənistanda Rusiyadakı miqrantların tez bir zamanda kütləvi şəkildə ölkəyə dönüşünü prognozlaşdırırlar. Bu halın ölkədəki sosial vəziyyəti daha da gərginləşdirə biləcəyini isə şübhə yeri qalmır. Hətta bunun Paşinyana qarşı inqilabla nəticələnəcəyi də bildirilir. Ermənistanda bu fonda inqilabın ola biləcəyi bəs nə dərəcədə real sayılə bilər? Söylənən fikirlərlə bağlı politoloq Yecani Hacıyeva Bakı xəbəri açıqlamasında bildirib ki, onsuz da vəziyyətin gərgin olduğu Ermənistanda durumun getdikcə daha dramatik hal ala biləcəyini şübhə yeri qalmır. Stat. Ermənistanda son hakimiyyət dəyişikliyi daha çox iqtisadi tələblər fonunda baş verdi. Paşinyan meydanlara əhalini yığaraq onlara iqtisadi islahatların aparılacağı ilə bağlı çoxlu vədlər verdi. Ancaq bu müddət ərzində həmin vədlərin heç birinə əməl edilmədi. Bu da ölkədən axını daha da gücləndirdi. Ermənilər yalnız Rusiyaya miqrasiya etməyiblər, ancaq daha çoxu ora gedib. Minimum yaşayışlarını təmin etmək üçün ora gedib iaşə sektorunda çalışanlar az deyil. Ermənistan səfirinin elan etdiyi həyəcanın kökündə ciddi məntiq var. Rusiyanın tətbiq etdiyi qadağalar həmin miqrantların geri qayıtmasını şərtləndirəcək. Ölkəyə dönəndən sonra isə onların təminatı ilə məşğul olmağa hakimiyyətin resursu qalmayıb. Təbiidir ki, bütün bunları Ermənistan yürüdülən yanlış siyasət hesabına yaşayır. Bunun da hesabını əhali Paşinyandan soracaq. Bu baxımdan da koronavirusun yaradacağı problemlər fonunda Ermənistanın daha bir inqilaba hamilə olduğu real görünür.